Paytaxt Bakı ilə yanaşı Sumqayıt şəhərində də polis əməkdaşları tərəfindən koronavirus pandemiyasının yayılmasının qarşısının alınması, elan edilən xüsusi karantin rejimi qaydalarına riayət olunması məqsədi ilə gündəlik olaraq gücləndirilmiş nəzarət, profilaktik, maarifləndirmə tədbirləri həyata keçirilir. Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarından təşkil edilən mobil qruplar vasitəsilə şəhərin hər bir küçə və prospektində yerləşən obyektlərdə sosial məsafəni gözləməyən, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə etməyən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb olunublar. COVID-19 ilə bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara əsasən hər kəs açıq məkanda, eləcə də qapalı, ictimai nəqliyyatda daha çox tibbi maskadan istifadə etməlidir. Reydlər zamanı mağazalara maskasız daxil olan alıcılar və buna biganə qalan obyekt əməkdaşları polislər tərəfindən müəyyən edilərək qanunvericiliyə uyğun şəkildə cərimələnirlər. Tədbir zamanı polislər tərəfindən sahibkarlar eləcə də alıcıların diqqətinə sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərməyin vacibliyi çatdırılıb. Reyd zamanı həmçinin ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər də Sumqayıt şəhər dövlət yol polisinin əməkdaşları tərəfindən müəyyən edilərək cərimələniblər. Belə hallara yol verən avtobus sürücüləri barəsində ciddi tədbirlər görülüb. Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobuslardan düşürülüb. Tədbirlər çərçivəsində polis əməkdaşları tərəfindən Sumqayıt şəhər sakinləri ilə fərdi profilaktik söhbətlər aparılıb. Onlara pandemiya ilə mübarizənin vacibliyi və qanunun tələbləri izah edilib. Bildiyiniz kimi son günlər koronavirus infeksiyasının Respublika ərazisində yayılması geniş vüsət alıb və bu məqsədlə artıq gücləndirilmiş nəzarət profilaktik maarifləndirici tədbirlər keçildi. Bu tədbirlər paytaxt Bakı şəhərində yanaşır. Respublikanın bütün bölgələrində, o cümlələrdə də bugün də şahid olduğunuz kimi hal-hazırda Sumqayıt şəhərində davam etdirilir. Bir daha vətəndaşlarımızdan xahiş olunur ki, koronavirusun daha geniş miqyasda yayılmasına imkan verməmək üçün karantin qaydalarına əməl etsinlər.